Özü getdi, sözü qaldı yadigar. Ümman izi hər kəlməsinən ənəmin. Əvəlilikdən dolma fıçıq qoyardı, yığılmazdı kən süfrəsinən ənəmin. Yalvarardıq bizə öyrət nağılı, bax bu sevgi, bu da qeyrət nağılı. Zümrüd quşu, Məlik Məmməd nağılı başlayardı fəlsəfəsi nənəmin isti çörək çıxan kimi təldirdən doymazlıq tutduğu yağdan pendirdə payız vaxtı sallanardı kəndirdən əvəliyi əriştəsi ilə namin gəncliyimiz soğan kimi soyuldu ürəyimiz yüz yerindən oyuldu işə bax ki muzeylərə qoyuldu yun darağı yun çəhrəsindən namin bəyaz tarteli tə zirvələrin qarı idi nəvələrin kəmanı idi tarı idi Bir ocağın büdcəsi idi, var idi pul kisəsi, döyünkəsi nənəmin. Tozaq şişdi, quş çəkdilər gözünə. Saç kəsildi, tuman çıxdı dizinə. Baxmadılar ata-ana sözünə, nəvələri nəticəsinə nənəmin. Qiləyləndim babaların dili ilə, şeir yazdım gözlərimiz eli ilə. Soyunacaq Avropa nəli ilə, lütgəzəcək kötücəsi nənəmin. Al qayda keçilməzdi bu gədik. Ömür yollarıdır hər qaya hər dəşik. İstədilər nə yaxş ki vermədik. Bizdə qalıb gödəkçəsi nənəmin. O gödəkçə ilə nələrə qurban oldum.